Tamam kardeşler. Böyle bir kamera aparatları düzeldirəm. Sifariş esasında sifarişdə qeyd olunan telefona uyğun və optikaya uyğun. Yığıram, qəşəngdə görüntü verir. Təmiz HD göstərir. Bu bir sifarişdir, bir qardaşın sifarişidir. Onun üçün düzeltmişim. İnşallah bugün göndereceğim. Bu benim özümündür. Bunu yoxlayaq. Buradan böyle takım. Bunu üstten de takabilirsen. Yani bu yandan da bu yandan da fark edilmir. Görüntünü böyle verir. Belə görüntü verir. İstəyirsən yaxına çək, uzağa çək. Tərtəmiz. Belə olur. Belə bir aparat. İstəyən olsa inşallah əlaqə nömrəsi qoyacağım. Məndən əlaqə saxlasın. Sifarişim versin. Düzəldim inşallah. Bir də qeyd eləməyi unutdum. Bunu optikaya bağlayandan sonra bu hissəyə hansı ki telefonla çəkiliş eləyəcəksiniz onu mənə deyirsiniz, mən ona uyğun bu hissəni düzəldirəm. Və siz özünüz telefonu bura yerləşdirib kabrosunu bura yapışdırırsınız və salam. O qədər rahat olur. Lazım olanda telefonu qoyursan kabroya çəkiliş eləyir. İstəyəndə çıxart akku evə misal üçün istifadə eləmək heç. Bir dənə kablonu yapışdırırsan və salam. Qəşəngdə göstərir.